Bismillahirrahmanirrahim. Ve bihi nesta'in. İnnehu hayru nasirin ve mu'in. Ve sallallahu ala seyyidina Muhammedin ve alihi tayyibine tahirin. Mübarek Ramazan ayının 4. gününde sizleri salamlayıram. Bildiğimiz gibi mübarek Ramazan ayının gündelik dualarının bazı hisselerinin şerhiyle siz azizlerin xidmətindeyik bu günlerde ve dəvət edirəm bu günün duasını, yəni 4-cü günün duasını birlikdə dinləyək. Bismillahirrahmanirrahim. Allahumma qawwini fi ala iqamati amri wa adhiqni fi halawati zikri وأوزعني فيه لأداء شكرك بكرمك واحفظني فيه بحفظك وسترك يا أبصر الناظرين. Allah'dan bu cür istəyirik. İlahi, bu gün mənə əmirlərini yerinə yetirməkdə güc ver. Və bu gün də zikrivin şirinliyini mənə dadızdır. Kərəmivə olan şükrivi yerinə yetirməkdə mənə yardımcı ol. Və bu gün də məni öz qoruyucu pərdələrinlə günahdan qoruyub hifz elə, ey görənlərin ən bəsirətlisi, ən görəni. Bu günün duasında Allahdan istədiyimiz, Allahdan dilədiyimiz şeylərdən biri budur ki, Allah öz zikrinin şirinliyini bizə dadızdırsın. Allah ibadətinin dadını, ləzzətini bizə nəsib eləsin. Şirinlikləri əgər istəsək müqayisə eləyək, Allah'ın zikrinin şirinliyi ilə başqa şirinlikləri istəsək müqayisə eləyək, ikinci bir şirinlik tapılmaz, ikinci bir ləzzət tapılmaz ki, bu şirinliyi ilə müqayisə oluna. Dünyada elə bir şirin şey tapılmaz ki, Allah'ın zikrinin şirinliyi ilə, Allah'a ibadətin şirinliyi ilə müqayisə olunsun. Allah'ın zikri, Allah'a ibadət çox şirindi, çox ləzzətlidi. Ki, əgər şirin olmasaydı Allahın zikri, Allaha səcdə eləmək, Allahla danışmaq şirin olmasaydı, əziz İslam peyğəmbəri buyurmazdı ki, mənim namaza olan bağlılığım, mənim namaza olan şövqüm ac insanın, yeməyə, susuz insanın suya olan şövqü qədərdir. Necə ac insan çörək axtarar, yemək axtarar ki, qarnını doyuzdursun, nə qədər yeməyə şövqü var. Susuz insan, susundan teşnə gəzən insan nə qədər su axtarar, nə qədər su üçün teşnə olar, nə qədər suyun şövqündə olar. Mənim də ibadətə və namaza olan bağlılığım, olan şövqüm olar qədərdir. Və Həzrət buyurur ki, amma aramızda bir fərq var. O fərq bundan ibarətdir ki, az insan çörək yeməklə doyar. Susuz insan hər nə qədər su içsə axır doyar, amma mən namazdan doymuram. Çünki bilirsiniz, namaz Allahın zikrinin ən gözəl nümunəsidir, Allah zikrinin. Çünki Allah Quran-ı Kərimdə Həzrəti Musa'ya, Musa ilə danışıqlarını
nəql eləyəndə bir ayəsi belədir ki, Həzrət Musaya buyurdu: "Əqimis salata li zikri, ya Musa, istəsən məni yad eləyəsən namaz qıl." Yəni namaz məni yad eləməkdir, mənim zikrimdir. Peyğəmbər buyurur ki, mənim namaza olan şövqüm az insanın yeməyə olan şövqü qədərdir. Amma o yer doyur, mən namazdan doymuram. Əgər namaz şirin olmasaydı, Həzrət belə bir sözü deməzdi namazın barəsində. Əgər namaz, əgər ibadət, əgər Allaha bəndəçilik şirin olmasaydı, Uveysi Qərəni ki, Peyğəmbərin zamanında yaşayırdı, çox salih insanlardan idi, bu sözü deməzdi ki, ey kaş, bütün ömrüm bir gecə olaydı və mən bu gecəni səcdə halında sübh eləyəydim. Bütün ömrüm bir gecə ola və mən bu gecəni səcdə halında sübhə çıxam. Baxın, səcdədən şirinliyi dadmayan insan bu sözü deməz. Məlumdur ki, səcdə onun üçün o qədər şirindir, bu sözü deyir. Həzrəti İsa anası dünyasını dəyişəndən sonra bir gün anası Məryəmi yuxuda görür. Anasından soruşur ki, anacan, arzun nədir, nə istəyirsən? İndi ki, behiştəsən, indi ki, ən gözəl yeri, məkanı, mənzili Allah sənə nəsib eləyib, orada bir arzun var, bir istəyin var. Həzrəti Məryəm bir söz deyir. Deyir, heç bir şey istəmirəm, hər şey burada qaydasındadır, amma bircə arzum var. Ki, ey kaş, Allah məni bir dəfə dünyaya qaytaraydı və mən soyuq qış gecələrinin birində qalxaydım, soyuq su ilə dəstəmaz alıb, o gecənin qaranlığında iki rükət namaz qılaydım. Burada təkcə bunu arzu eləyirəm, başqa bir şey arzum yoxdur, bundan başqa bir arzum yoxdur. Baxın, bu sözü o adam deyə bilər ki, o namazdan şirinlik dadıb, o namazdan ləzzət anlayıb. Əgər namaz şirin olmasaydı, əgər ibadət Allahla münacat şirin və ləzzətli olmasaydı, Məryəm kimi bir şəxs belə bir arzunu eləməzdi ki, cənnəti qoyub, gəlsin dünyada, özü də qış gecəsində soyuq su ilə dəstəmaz almaqla kirikət namaz qılsın. Böyük ariflərdən biri buyururdu ki, əgər dünyanın patişahları bilsəydilər namazda nə şirinliyi var, hökumətlərin, taxtların, tacların boşlayıb gələrdilər namazın sorağına. Əfsus ki, xəbərləri yoxdur. Amma insan nə qədər günahı tərk eləməyib, nə qədər ki, insan günah bataqlığından ayağını dartıb çıxartmayıb, heç vaxt ibadətin şirinliyin dada bilməz. İcazə verməzlər insan ibadətin şirinliyin anlasın. Allah qüdsi hədislərinin birində buyurur: "Ədna ma ənə sani'un bihim, ən ənzə həlavətə münacatı ən qulubihim." Allah buyurur ki, o şəxslər ki, o bəndələrim ki, öz elmlərinə əməl eləmirlər. Yəni, o alimlər ki, əməlsizdirlər. Alimdən burada məqsəd budur, təkcə insan yüksək bir elmin sahibi olsun. O adam ki, bilir yalan danışmaq olmaz, o yalana nisbətdə alimdir. Bilir ki, naməhrəmə baxmaq haramdır, bu məsələdə alimdir. Lazımdır, insan müctəhid olsun, əllamə olsun. Adi haram-halal məsələlərini bilən, bir-birindən ayıra bilən şəxsə bu barədə deyənlər alimdir. Allah buyurur, öz elminə əməl eləməyən alim bəndələrimə görəcəyim ən az iş, onlara verəcəyim ən kiçik əzab, nazil edeyim kiçik bəla budur ki, münacatımın şirinliyini onların qəlbindən çıxardaram. Yəni, mənlə danışmaqdan ləzzət almazlar. Münacatımın şirinliyini onlardan alaram. Nə qədər ki, insan günah girdabından, günah bataqlığından çıxmayıb, ibadətin şirinliyini dada bilməz. Allahdan bugün də istədiyimiz şeylərdən biri zikrinin şirinliyini bizə dadızdırmasıdır. Allah, and verirəm, öz izzət-i cəlalına bizi öz zikrinin ləzzətini dadan və zikrinin şirinliyi ilə yaşayan bəndələrindən qərar versin. Və salamu aleykum və rəhmətullah və bərəkatuh. Allahu